Türkiye'nin Rusya'ya ihracatı avqust ayında 738 milyon 527 min dollara yükselib. Türkiye İhracatçılar Məclisindən verilən məlumata görə, avqust ayında ölkənin ümumi ihracatı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 13,1% artaraq 21 milyard 340 milyon dollara çatıb. Türkiye'nin Rusya'ya ihracatı isə əvvəlki ilin eyni dövrü ilə müqayisədə 87,2% artıb. Ölkənin ihracatında Rusiyanın payı 3,5% olub. Beləliklə, avqust ayında Türkiyənin ən çox məhsul ixrac etdiyi 6-cı ölkə Rusiyadır. İxracatda ilk 5 yerdə olan ölkələr isə bunlardır. Almanya 1 milyard 504 milyon dollar, Amerika Birləşmiş Ştatları 1 milyard 308 milyon dollar, Böyük Britaniya 1 milyard 40 milyon dollar, İraq 934 milyon 807 min dollar, İtaliya 819 milyon 286 min dollar. Türkiyədən Rusiyaya ən çox ixrac edilən məhsulların sıralaması isə belədir. Kimyəvi maddələr və kimyəvi məmulatlar 167 milyon dollar, elektronika və ehtiyat hissələri 71 milyon 311 min dollar, avtomobil sənayesine ait məhsullar 62 milyon 172 min dollar, meyvə tərəvəz 61 milyon 992 min dollar, tekstil və xammal 48 milyon 598 min dollar. Hazırki vəziyyətdə Türkiyənin həm Rusiya, həm də Ukrayna ilə münasibətləri qaydasındadır. Dəfələrlə tərəfləri danışıqlara cəlb edərək, onlara aralarında yaşanan gərginliyi müzakirə etmək üçün ev sahibliyi edib. Taxıl dəhlizinin yaradılması da məhz bu danışıqların nəticəsidir. Rusiya ilə danışıqlar nəticə verməsəydi, taxıl dəhlizi də açılmayacaqdı. Bununla da hazırda mövcud olan təbii qaz problemi ilə bərabər taxıl çatışmazlığı da bir çox ölkələrin əsas qayğısına çevriləcəkdi. Ancaq sözsüz ki, Rusiya və Türkiyə arasında iqtisadi dövriyyənin artımı Avropanı narahat edir. İqtisadi ekspertlər Türkiyəyə qarşı sanksiyaların tətbiq ediləcəyini belə istisna etmirlər. Ben 2021 yılında 35 milyar dolarlık ticari hacminin bu yıl en az 45 milyar dolar. Benim tahminime göre 50 milyar dolara da çıkabilir. Yani %40-%45'lik bir artış demek ki çıkacağını düşünüyorum. Çünkü Rusya'nın için ambargolardan dolayı ürün ulaştırabilecek, alabilecek tek pazarı şu anda Türkiye olarak duruyor. Peki buna bize şu anda baktığımızda Türkiye bu yaptırımlara girmedi. Yani bir tane bir şirketimiz yaptırımlara girmedi. Ama yavaş yavaş Avrupa Birliği'nde, İngiltere'de ve Amerika'dan özellikle son olarak Amerikan Hazine Bakan Yardımcısı Türkiye'deki hem kendi mevkidaşlarını hem de buradaki ekonomi gruplarını yani TÜSİAD, TABA AMÇEM gibi Türkiye'nin ekonomiyi yöneten sivil toplum kuruluşlarına mektuplar yazdı. Dediler ki dikkatli olun. Ve Financial Times okuduk. Financial Times dedi ki Türkiye neden yaptırımlar yapıyor? Yani ileride Türkiye buna zorlayacaktır. Rusiya-Ukrayna müharibəsi başladıqdan sonra bir çox ölkənin tətbiq etdiyi sanksiyalara qoşulmayan Türkiyə öz növbəsində Montreux razılaşmasını əsas gətirərək Rusiyanın müharibə gəmilərinin Qara Dəniz boğazından keçməsinə icazə vermədi. Bu günlərlə müzakirə olunsa da Türkiyənin mövqeyi dəyişməz olaraq qaldı. Bu tahıl sevkiyatında gələn tahıllar maalesef zəngin ölkələrə gidiyor. Fakir ülkelere değil. Bir neçə gün öncə Xorvatiyada səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın taxıl dəhlizi ilə bağlı etdiyi açıqlama da diqqət çəkdi. Türkiyə lideri taxılın əsasən zəngin ölkələrə göndərildiyini, kasıb ölkələrin kənarda qaldığını bildirdi. Bu açıqlama payız aylarında Türkiyəyə hansısa sanksiyaların tətbiq ediləcəyi fikirlərinə cavab kimi də qiymətləndirilə bilər. Qeyd edək ki, Avropa İttifaqı gələn ay Çexiyada keçiriləcək Avropa Siyasi Birliyi toplantısına Türkiyədə daxil olmaqla 17 ölkə liderini dəvət etməyə hazırlaşır. Bu toplantının əsas müzakirə mövzusu Rusiya-Ukrayna müharibəsi və müharibənin fonunda tətbiq edilən sanksiyalar olacaq. Oktyabrın 6-sı və 7-si tarixlərində keçiriləcək toplantıda Avropa İttifaqının 27 üzvü ilə yanaşı
Türkiye, Gerbi Balkan ülkeleri, Serbia, Montenegro, Albanya, Şimali Makedonya, Kosova, Bosniya və Hersegovina, həmçinin Norveç, Liechtenstein, İsveçrə, İngiltərə, İslandiya, Ukrayna, Gürcüstan, Moldova, Ermənistan və Azərbaycan liderlər səviyyəsində təmsil olunacaqlar.